AAV Park yaşayış kompleksinin baş sponsorluğu ilə qaliblər başladı. Salam, hər vaxtınız xeyir olsun. Dəyərli dostlar, əziz CBC Sport izləyiciləri, bir həftən sonra yenidən görüşürük və aparıcı mən Rüfət Nadirli. Yenidən daha bir tanımış ulduzu, tanımış idmançı dostumuzu sizin diqqətinizə çatdıracaq və onunla bu gün də maraqlı bir veriliş alınacağına əminik və hazırda elə qonağımızın yanına gedirik. Yollarda bir balaca sıxlıq, tıxac da müşahidə olunur və bəzi yollarda təmir işləri ilə bağlı alternativ yollardan da istifadə edirik. Gedirik qonağımızın yanına. O hazırda məşqdədir. Elə biz ilk məşqlə başlayacaq. Azərbaycanın tanınmış idmançısı, sevilən idmançısı, bir çox titullar qazanmış azərbaycanlı idmançı dostumuz, bizim fəxrimiz Kobra ləqəbli Pərviz Abdullayevdir və biz yollanırıq hazırda onun yanına. Məşqindən başlayacaq, sonradan gün necə keçəcəksə biz artıq ona onun öz istəyi ilə qərar verəcəyik. Beləliklə, biz başladıq. AAV Park yaşayış kompleksinin baş sponsorluğu ilə verilişimiz start götürdü. Biz yollanırıq məşqə.
Dostlarımız, biz artıq başlamışıq layihəmizə və veriş çərçivəsində söz verdiyimiz kimi gəldik məşqə. Bizim əziz dostumuz, fəxrimiz olan 6 qat dünya çempionu və 6 kəmərin sahibi və mən sonuncu dəfə Pərviz dostumuzla bir qonşu qalanların birində layihə eləyəndə o çempionluq 2 idi. Maşallah, üzərində çalışma gətirdi, çıxartdı 6 qat dünya çempionu. Və bu isə o deməkdir ki, illərin əziyyəti, biz hansı ki bunu vurğuluyuruq, mənim Pərvizlə bağlı deyəcəklərim ancaq xoş sözlər ola bilər. Çünki Pərviz həm öz idman növünə olan hörməti, bir idmançı olaraq göstərdiyi dəyəri qazanıb və bundan da savayı ən böyük üstünlüklərindən biri də Azərbaycanımızı, məmləkətimizi xaricdə, beynəlxalq arenalarda layiqincə təmsil etməsi və bayrağımızın yüksəklərdə, zirvələrdə dalğalanmasına və himnimizin səslənməsinə nail olmasıdır. Bu, böyük bir üstünlükdür və buna görə də mən inanıram ki, nəinki mən, hətta mənim kimi düşünənlər, bütün bizim həmvətənlərimiz, bizim əzizlərimiz, hər bir vətəndaşımız belə düşüncədədir və hər kəs kimi biz də Pərvizi çox istəyirik. Pərviz, xoş gördük səni. Qaliblər layihəsində salamlayırıq və məşqçimiz Mehman Məhmədə salamlayırıq. Məşq zamanı mənə bir balaca da dəstək oldu. Nə qədər də məşq etsək, nə qədər bir iki element etsək, hər kəsin öz işi var. Elə öz işimizdə qalsaq yaxşıdır. Xoş gördük, Rüfət. Həqiqətən də səni görməyə çox şadam. Demək olar ki, biz Rüfətlə bəlkə 6 il olardı. 6 ilə yaxındır ki, artıq bir-birimizi tanıyırıq. Çoxdan da görüşmürdük, danışırdıq, düzdür. Əlaqəmiz var idi, amma görüşmürdük və qismət oldu. Həm verilişdə, sənin yeni verilişin xeyirli olsun, yeni layihən xeyirli olsun. Və CBC kanalında öz minnətdarımı bildirirəm. Belə deyək də, sona gələnə qədər uğurlardan xəbərimiz var və 6 dəfə ona çox getməyəcək, çünki artıq təkrarçılığa çıxar və biz son yarışlar əsas qeyd eləyək və mən bizim dostumuz Faiqlə də bəzi döyüşlərə ilə məşq eləyirdə baxırdıq. Son döyüşlərindən bizə danış və qarşıda olan yarış və ona hazırlıq necə gedir, o barədə danış. Demək, mən bildirmişim ki, sən Bakıda başlayan İslam Əmrəliyi oyunlarında 2017-ci il mayında digər idman növündən, Uşusanda idman növündən çıxış elədim və şükür Allah, yəni hazırlığım başqa bir idmandan başqa idmana keçmək bilirsiniz ki, yəni çətindir və orada dərəcə vermək də çox çətindir və buna baxmayaraq mən üçüncü oldum. Daha sonra isə yenidən öz kickboks idmanına döndüm və qısa müddətdə 2017-ci ildən sonlarında artıq Amerikada, Los Angeles şəhərində böyük yarış oldu, ACB KB turnirində 12, ACB KB 12 səhvəmsə, orada Holland idmançını, yəni qara dərili Holland idmançı üzərində demək, nakautla qələbə çaldım və 2018-ci ilin artıq əvvəlində, yanvar ayının 18-ində Türkiyədə Türk idmançı, yəni Türkiyənin məşhur idmançı İsmail Uzunər. Mənə, belə deyim də, İslam oyunlarda mənə qalib gəlmişdim digər idmanda və mənə bizim dildə isə vızıvatdı, göndərdi və mən orada, Mersin'də ona qalib gəldim. 3 raundda, hər 3 raundda, yəni hakimlərin yetkililiklə, qələbəsi ilə, qərarı ilə qalib gəldim və... Səndə ona vızıvı necə olur? Ona başa saldım ki, yəni belə şey eləmək lazım deyə. Yox, dostumuzdur İsmail, həqiqətən. İsmail mən yaxınıq, dostuq, lakin buna baxmaq, döyüşdür burada, yəni qardaş da olsa döyüşürsən, ringdən kənarda isə biz dostuq. Və son döyüşüm isə həqiqətən də mənim üçün, bəlkə də bizim komanda üçün, həqiqətən məşqçilərim üçün, mənim yanımda olan adamlar üçün, məsələn, bir lap adlarını qeyd eləsəm, Mehman müəllim, Zaur müəllim, yəni Zaur Məmmədov, daha sonra isə qardaşım Elgiz və digər, yəni mənim üstün əziyyət olanlar, məsələn, menedzerim Faiq, məsələn, biz hamımız orada çox stres keçirdi, hər kəs mənim kimi və bura çox ciddi şəkildə hazırlaşmışdım. Demək olar ki, 2 ay yarım mən bu döyüşə hazırlıq keçirdim və rəqibim Çeçen əsilli Rus idmançısı idi, İslam Baybatırov. Döyüşə qədər çəkdiyim əziyyət və 3-cü raundun sonunda, 4-cü raunda rəqib imtina elədi, nakaut, yəni buna deyirlər texniki nakautla, mən döyüşdə qalib gəldim və həqiqətən də mənim üçün çox əhəmiyyətli bir döyüş idi və dünya kəmərinin sahibi oldum ACB ilk dəfə olaraq, yəni bunu qeyd edeyim, ACB kəməri ilk dəfə olaraq məndədir və 77 kiloqramın qalibi. Yəni, rəqibə də təşəkkür edirəm ki, möhtəşəm mənim, yəni kariyerimdə möhtəşəm döyüşlərimdən biridir, həqiqətən də yəni çox izlənilib bu döyüş və bundan sonra da izlənməyə dəyər, çünki hər dəfə özüm... 77 mindən çox baxış olmuşdu. Bəli, artıq 100 minə yaxındır. Bu həqiqətən gözəl döyüşdür. Mən özüm təkrar-təkrar baxdıqda özüm ləzzət alıram döyüşümdən.
Və bu yenə də buna görə də bu döyüşü göstərdiyimə görə də öz məşqçilərimə, Mehman müəllimə, Zaur müəllimə, üstümdə əziyyət olanlar, hər kəsə, Füzuli müəllimə, təbii ki, indi orada valideynlər, ailə, bunların böyük dəstəyi var. Və bununla yaxşı qarşıda isə məni sentyabrın 1-də başqa bir yarış gözləyir. Türkiyədə Antalya şəhərində başlayacaq yarışda mənim rəqibim Hollandiyalı idmançı Kevin Hesling olacaq. Həqiqətən çox yaxşı idmançıdır, Glorin idmançıdır. Glorida döyüşləri var və boyu məndən 1.84-dür. Yəni demək olar 7-8 sm uzundur. Və burada sadəcə olaraq mən inanıram ki, qələbə qazandım. Çünki mənə yalnız və yalnız qalibiyyət lazımdır. Qan dostumuz, əzizimiz, belə-belə deyil. Bu dostumuzu bu səviyyəyə qaldırmaq və hər gündə məşqlər, hər gün etdiyiniz taktikalar öz sözünü deyir və Pərvizin qazandığı hər bir uğur bir payda sizə düşür, ən böyük paylardan biri sizə düşür. Yəni, yarış öncəsi, idmançı necə olmalıdır, o hansı qaydalar riayət eləməlidir, bu barədə bilgilər əldə edə və Pərviz o qaydaları gözləyirmi? Ümumiyyətlə, onu qeyd edeyim ki, yarış öncəsi bütün yarışa kimi, məşqə kimi elədiyin bütün hərəkətlərdən imtina eləməlisən. Buna Pərvizin bir şey var ki, bütün əyləncələrə, bütün hər şeylərdən qabaq onları saxlayır, yarışa 2 ay qalmış bütün əziyyətini çəkir də. Nə istirahat, haradasa biz gedirik əyləncəyə də ona vaxt ayırırıq, amma o yenə məşqin eləyir. Hara çağırırlar, heç hara getmir, amma əziyyətini çəkir də. Onun da nəticəsini biz yarışda görürük. Eləcə də o özə qeyd elədi, İslam Baybatırovla döyüşdə bizim üçün çox ağır bir, yəni biz həyəcanlı bir şeylər vardı orada. O qədər əhəmiyyətli döyüş idi ki, demək olar ki, hər kəs oradaydı. Yəni hər kəsə minnətdarlığımı bildirirəm. Çünki çox əhəmiyyətli döyüş idi mənim üçün və mən burada qalib gəldim. Həqiqətən kəmər də çox gözəldir. Mən özüm də dövlət işçisiyəm, və ya Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətində əməkdaşıyam. Adətən bu döyüş idman növlərində rəqiblə üz-üzə qalırsan. O baxışların neçə dəfə soruşmuşam, mənə həqiqətən maraqlıdır və sənin də döyüşlərini çox izləmişəm. Həmin məqamlar orada da var. O ifadə nəyi göstərir? Valla, belə deyim də mən sizə, mən onu belə qəbul edirəm özümdə. Çox adam, məsələn, başqa cür, məsələn, Fyodor Yemelyanenko, bilirsiniz, böyük döyüşçü də. Döyüşə çıxanda heç vaxt baxmır da, baş aşağı belə çıxır. Lakin qalib gəlir də, həmişə çox vaxt qalib gəlir. Məsələn, mən həmişə baxıram rəqibə və mən orada özümü bir adım irəlidə hiss edirəm. Mən hiss edirəm ki, artıq rəqib çəkinir məndən, həqiqətən deyilə də. Lakin Amerika döyüşündə Holland idmançı, bu idman psixoloquymuş da, bu idman psixoloqudur. Bir face to face oldu, kadrlar var da bizdə, qismət olsa baxarsınız. Face to face oldu, üz-üzə gəldik, göz-göz dolandıq. Bu elə bir məni idarə elədi də, yəni konkret mənimlə belə də, mən dedim bu nə idi, bu qədər, yəni bu mənə üstün gəldi. Mən açığın deyim, mənə üstün gəldi. Və o bax, face to face-dən sonra öz-özümə dedim ki, usually də mən yəni, burada bir addım məni uddu. O bir addım orada məni uddu. Həqiqətən də mən belə düşünürəm ki, o çox böyük əhəmiyyət kəsb edir orada. Yəni sən rəqibi artıq orada elə bir şey qalibsən. Bir addım öndəsən. Və o lakin buna baxmayaraq face to face-in heç bir xeyri olmadı o idmançıya. Onun ancaq idman psixoloqu getsin müəllimliyinə məşğul olsun. Sonra mənə başa saldı ki, mən idman psixoloquyam. Mən həqiqətən də Hollandiya idman psixoloqu işləyir bu adam. Və mən yaxşı idarə edirəm də, yəni bilirəm nə var, nə yox. Dedim amma mən də yaxşı idarə edirəm. Pərviz dostumuz bir xüsusiyyətə bax, o istirahət elədi. Xarakterində məğlub edilməzliyi var. Məğlubiyyəti sevən adam deyilsən. Yəqin ki, bu səni karyeranın sonuna qədər bu xarakter izləyəcək səni. İnşallah bu idmandır. Belə deməyim ki, mən məğlub olmuşam mən. Məsələn, 54 döyüş keçmişəm. Məsələn, bunun 48-də qalib gəlmişəm, 6 döyüşdə məğlub olmuşam. Lakin məğlubiyyət o demək deyil ki, yəni sən əfsə idman qutardı, məğlub oldun. Yox, məsələn, biraz xaricdə biraz başqa cür baxırlar. Digər ölkələrdə idmançıları başqa cür baxırlar məğlubiyyətə. Belə deyim də, məğlub oldu adi bir şeydir. Nə var ki, burada məğlubiyyət də, yəni idmandır, bu da ola bilər. Məsələn, bizdə biraz onu daha başqa cür yönləndiririk. Biz o qədər eləməyi bacarmırıq. Yəni biz o qədər yəni başqa ola bilər bizim millətin xarakterində var da, o biz onu özümüzə dərd edirik. Məsələn, mən özümə dərd edirəm onu ki, mən niyə uduzdum. Mən də rahat o bir həftə gedəcəkdi. Baş sponsorumuz Afpak yaşayış kompleksidir. Hər birimizə sağlamlıq, yaşam və xoş əyləncə bəxş edən yaşayış kompleksimizə minnətdarıq. Hər bir ailənin xoş istirahəti üçün, hər bir mövsümə uyğun istirahəti üçün Xırdalan şəhərində yerləşən Afpak yaşayış kompleksi məhz nömrə 1 məkanda.
hər şey istədiyimiz kimi olsaydı, həyat başqa cür olardı. Enişlər, yoxuşlar olmazdı. Hədəflər yoxa çıxardı. Döyüşməyə ehtiyac qalmazdı. Halbuki, həyat böyük bir döyüşdür. Enişlərim çox olub. Əl uzadıb qaldıranlarım olub. Çoxların yerinə seçilmişlər qalıb. İçimdəki döyüşkən ruhsa məni heç vaxt tərk etməyib. Rəqiblərim onlarla döyüş hazırlaşdığımı düşünüb hər zaman. Mən isə sadəcə döyüşürəm. Məşq edəndə də, ringdə olanda da. Qarşımdakının heç bir önəmi yoxdur. Başqaları üçün mən dünya çempionuyam. Kəmərlər sahibiyəm. Məndən soruşsalarsa, mən Kobrayam. Sadəcə döyüşkən Kobra. Gelişimizin növbəti mərhələsinə qədəm qoyduq və Pərviz dostumuz yollandı evə, övladını gətirəcək, çox gözəl bir övladı var, onu gətirəcək və növbəti mərhələ məhz övladı ilə gününün planlamasıdır və istirahatı yol verəcək, övladını gəzdirəcək, həm də özü də onunla birlikdə əylənəcək. Övlad da çox istedadlı dostumuzdur, yaşı balaca olmasına baxmayaraq, özü də, hətta onu mən sosial şəbəkələrdə də görmüşəm, atası qədər hərəkətlər etmək istəyir və bir balaca da refə meyilli bir dostumuzdur balacamız. O xahiş edici həmin hərəkətləri də eləsin balaca dostumuz bizə o gözəl məharətini göstərsin. Beni gözləyək, gəlsin və yollanaq biz növbəti mərhələmiz istirahətə. Geçti artık uslu durmam, yaktığın yer kül-
gönlle duman. Sen yine oyunda dur, inan işte şahlanıp kurulmam. Geçti artık uslu durmam, yaktığın yer külle duman. Varsa kalbimde bir ses, büyük bir şey orman. Dost, üç yoldaş gəlmişik, əyləndik. Deməli, bizim bazı dostumuz Yusifi xoş bir gün keçirməsi üçün təbii ki, Pərvizin planlamasında var idi. Pərviz, ümumiyyətlə, istirahatə, ümumiyyətlə, xüsusda ailənin istirahatına vaxt ayırsan da gərgin işin olsa belə. Yusiflə vaxt keçirik biz həmişə, həqiqətən. Ya bura gəlirik, dənizə aparıram, tez-tez aparıram. Çalışıram ki, vaxt ayırım da, uşağa daha çox vaxt ayırım, həm də mənlə biraz dost kimi olsun. Məşq aparıram, zal aparıram, məşq edir orada, yəni, dəqiqin görmüşsünüz işləməni Yusifqanın. Sonra belə, yəni, bacardığım qədər yəni, özümlə vaxt keçirməyə çalışıram ki, uşaq vaxt keçsin mənlə. Ümumiyyətlə, istirahat etmək idmançı üçün çox vacibdir. Gününü həmişə məşqdən, gərginlikdən xilas olmaq üçün. Yəqin ki, bunu həftəli bir proqrama qatırsan da... Bazar günləri, 6-cı gün, həftən sonlarına eləmək olur. Çünki həftə içiləyəndə çatdıra bilmirsən. Məsələn, günorta deyək ki, səhər məşq elədin, gəldin. Günorta dincəlməsən, axşam məşq eləyə bilmirsən. Əgər axşam məşqim yoxdursa, hə, axşama məsələn ayırmaq olar həftə bir dəfə, axşam eləmək olar həftə içi. Amma həftə sonları yarış varsa, həftə sonlarına vaxt ayıram ki, yəni, müəyyən vaxtlarda yəni, uşaqla, ailə ilə vaxt keçirib. Elə olurmu ki, vacib bir görüş olub, istirahat olub, dostların səninlə xahiş edirlər, onları geri çevirmirsən? Olur, çox olur elə şeylər, əlbəttə ki, yəni, o qədər olur. Deyək ki, mən incimiyim, bəs mən yarış hazırlaşıram, onlar da mən başa düşürlər. Yarış varsa, süper, biz daha... Getdi. Zəng eləmək. Hər biz itirdik. İtirdi, hə? İndi sentyabrın 1-nə qədər sən bu gərginlikdə davam edəsin. Artıq rejimdəyəm, bəli. Ayın 1-dən sentyabrın 1-nə qədər rejimdəyəm.
Və istirahat falan düşünmürsən ki? Belə də olar, məsələn, həftə bir dəfə olar da. Deyim ki, məsələn, 6-cı gün axşam, hə, məsələn, biraz şeydən çıxmaq üçün Nagoruskadan gedib oturaram 1 saat belə. Amma nə qədər olsun fikri məşqdə də. Hə, təbii ki, döyüş var, məşq var. İstəsəmiz o həyəcan, o şey sən, ya həyəcan deməyə belə də, yəni gərginlik var ki, sən qabaqda yarışan. Məsuliyyət. Sən onu udmalısan. Məsuliyyət var. Bəli, udmaq üstündə əziyyət çəkməlisən. Yusifin neçə yaşı var? Yusif 5 oldu. Allah saxlasın. Neçə oldu Yusif yaşın? 5 oldu. Hərfləri falan hər nə bilir də, hamısını bilir. Saymağı da bilirsən. Saymağı da bilir. Üst-üstə gələ bilirsən də, hə? Riyaziyyatda necəsən? Bax, onu bilmirsən. Rəqəmləri bilir. Rəqəmləri sayır, hə? Rus dilini sayır, adını sayır. Raketçin ingilis dilində olacaq. İngilis dilində danışaraq edə, Yusuf. Yaxşı. Fərvizin əksər videolarında, bax, balaca dostu Yusuf da yer alır. Onun xüsusilə o belə döyüşənliyi, deməli, təkcə 5 yaşında yox, mən 4 yaşında da onu belə görmüşəm. 3 yaşından başlayıb, hə? 3 yaşından başlamışam. Yəni, xüsusi olaraq, yəqin burada həvəskardır təbii ki, uşağı biraz öyrədirsən gücə, falana, sağlamlığa. Amma bir ata olaraq niyyətin varmı sənin yolunu davam eləsin? Ən çox verilən suallardan biridir, amma mən həmişə demişdim ki, əgər özünün talantı olsa, yəni biz görürsəm ki, var da, bunda var. Məsələn, deyək ki, bax, idmana var, eləyəcəm. Həqiqətən də görürəm ki, var. İdman fərq eləmir. Hər bir idmanda tez alınır onda. Məsələn, boks, tuaq-tuaq görmüşsün ya işləməyə. O dəqiqə alınır. Aparıram, məsələn, futbol, baxıram, alınır. Üzməyə aparmışam, alınır. Yəni, bunlardan birində, yəni özü hansını istəsə, yəni yönləndirəcəm o idmanı. İnşallah. Tək olsun, papasının da yolunu ləyaqətlə davam elətdirsin. Mənim istəyirəm olan idman ya boks ya futbol. İkisindən biri. Məndə olan. Hə, ikisindən də alındıra bilər. Öndə öz istəyi də hansı olsa eləyəcəm ora. Yusuf, boksa marağın hansını istəyirsən? Boksa marağın varmı? Boks. Boks. Saç düzümü. Mahnı oxumaq. Hə, onu deyəcəm. Saç düzümünü çox belə bəyənirəm. Ümumiyyətlə çox stilini şey edirsən. Şahlıqlardan belə. Bu mənim bizimdir. Orada. Şeydə, bu meksikanski prisoskalda şeylərin. Özü bəyəndirmə. Sən bəyəndirsən mi belə saç düzümünü? Saçından xoşum gəlir Yusuf. Saçın qəşəkdir. Seçilir də, boksör saçında. Boksör stilidir. Boksör stilidir. Yusuf. Bir də mən onu deməli həmişə Pərviz paylaşanda, oğlu ilə olan ikili gəzintilərini paylaşanda rep demələri falan var da, belə rock üstündə, daha üstündə daha çox deyir. Doğrudan mı? Birini birsin oxusun. Bir də kopyalayır oynamalı. Hə Yusuf, mahnı yadında var. Hansı mahnı yadındadır? Dinən bizə. Bunu da görəm sözlərin. Bumbalambuz. Də görəm, bumbalambuzu da görəm. Möhkəmi də görəm, çıxıra çıxıra. Bumbalambuz. Nəfər, oxu görəm mahnı. Bum, bum. Pərviz gününü keçirmək üçün həmçinin vaxt ayırıb dostlarına və biz çalışacağıq ki, bu gün dostlarını da dəvət eləyək, gəlsinlər, Pərviz haqqında danışaq və Pərvizin istirahatın günü necə keçirməsinə bağlı xeyli suallarımız da var, onu təqdim edəcəyik. Sonda isə təbii ki, Ulduz qonağı da sizlərlə və Pərvizlə görüşdürəcəyik. Dostlar, növbəti bölümdəyik və günümüzün çox hissəsini yekunlaşdırmışıq. Həmişə çox maraqlı veriliş anlamında saatın fərqi olmur, biləsiniz və bugün də həmin verilişlərdən biridir və Fərviz qərara gəldi ki, dostlarla günün növbəti bölümünü keçirdir və Fərviz dostlarımıza təqdim etsin ilk öncə Faiq dostumuzu tanıyırıq. Faiqi tanıyırsınız, Faiq həm mənim qardaşım, mənim oğlu, başım dostum, menecerim, başım Faiq Abdullayev, Kamil Hüseynzadə demək, biz çox uzun müddətdə dost olmasaq da, yəni çox uzun müddətin tanışdığı olmasa da, həqiqətən də qısa müddətdə, yəni demək olar ki, xasiyyətimiz də eynidir. Yəni bu dostumuzla həm də ki, xasiyyətimiz eynidir və çox dəyər verdiyim insanlardan biridir Kamil. Həm də bizim Cobra Kickbox klubunun prezidentidir. Azad da ki, artıq çoxdan da biz dostu. Azad da həqiqətən də dəstək olan oğlanlardan, dostumuzdan biridir. Azad, yəni belə deyim də, restoran işində bir nömrədir. Çəkilişdə göstərdiyi dəstəyə görə Vertikal 29-a minnətdarıq. Bir tərəfi şəhərə olan panoraması, digər tərəfdən isə dənizə olan böyük bir qapılara açır. Minnətdarıq Vertikal 29-a. Əziz dostumuz, istərdik ki, dostlar bir-bir həm dostluq barədə, həm də ki, Pərvizin idman uğurları barədə
iki ləzi bölüşəsiz. Buyurun. Pərvizin vurulandığı kimi biz Pərvizlə artıq 2-3 ildir dostluq eləyirik. Bu qısa müddətə baxmayaraq, yəni dostluqda qısa müddətə baxmayaraq bizim çox yaxşı münasibətimiz var. Pərviz özü peşəkar idmançıdır. Yəni biz özümüz də ondan məşq edirik, mən özüm də ondan məşq edirəm və həmişə məşqlərdə də o ciddiyyəti qoruyur və idmandan kənarda da həmişə dostluğumuz davam edir. Azad dostumuz geriyə düşdü, üzr diləyirəm, hesab eləyim. Bir balaca Faiq dostumuzla həm menecerdir, əziyyət çəkəndir. Düz çəkilişin alınması üçün mən nə də bildim, peşəkarlıq başqa şeydir. Bizim çəkilişimizin reallaşması üçün hər şeyi Pərviz detallı bilmək istədi. Yəni, ümumiyyətlə, çəkiliş necə olsun, nətər olsun. Yəni, belə hər şey dəqiq və peşəkar yöndə menecerlər azdır. Mən onu yönləndirdim də Faiqə. Hə, ona görə, valla, qohumun olduğunu üçün demirəm. Qohum heç adamla bu cür belə deyək də maraqlanmır. Ona görə dedim də artıq deməyəcəm lan. İstərdim ki elə Faiqə Figo deyirəm. Bilməm sənə Figo deyirlər yoxsa yox. Faiq, istərdim səninlə danışdıraq. Həm bu klublara gələn artımla bağlı, həm sən bu işlərlə, təşkilatlı işlərlə çox ciddi məşğulsan. İstərdim ki sənin də bir söz və işi də. Həmişə maşallah sosial şəbəkələrdə bayaqdan bizi çəkirsən. İndi biz səni çəkirik. Buyur. Çox sağ ol Rüfət. Və belədir ki, daha təqdimətə ehtiyac yoxdur. Biz Pərvizlə bildiyiniz kimi həm də qohumuq, yəni əmoğluyuq. Yəni bir növ, yəni kimisi ən yuxarı dostlar 10 il, 15 il, məsələn biz daha balaca vaxtından bir yerdəyik. Yaş fərqimiz fərqli olduğuna baxmayaraq. Yəni həmişə Pərvizlə bir olmuşuq, bu adımları ilk gündən bir atmışıq. Bu inkişafla bağlı mən sualı belə qurdur, belə cavab verim. İnkişafla bağlı deyim ki, yəni Pərviz sevərlər çoxdur, ümumiyyətlə də kickbox sevərlər çoxdur, Pərviz vurguladığı kimi. Bu kickbox idman növü, mən deyərdim ki, bəlkə də bu əlbəyxa döyüş növlərinin içində yəni ən belə üstün gedən kickbox sayılır. Azərbaycanda ki, tutulur, Azərbaycanda sevilir. Ümumiyyətlə, bütün dünyada sevilən bir idman növüdür. Yəni, nəyin ki, bu peşəkar həm də belə də, yəni amatör döyüş. Bir günlərim deyərdim ki, Azərbaycanda Respublika çempionatı keçiriləndə mən deyərdim ki, o boyda böyük bir məkan yer tapıb oturmaq. 1200, yəni son yarışda Azərbaycan çempionatında 1200-ə yaxın uşaq, 1300-ə yaxın uşaq iştirak edirdi. Yəni getmişdi Kamil Məmmədə getmiş diyoruz. Gördüm iştirak edən bizim komandamız döyüşdü. Kobra kickbox klubu yaxşı nəticələrimiz oldu. Elə Kamil Məmməd özü gəldi, hamısı təltif elədi. Yəni çəkilişlərimiz oldu falan. Bəzi mənim özü də başda-baş məşqçi kimi iştirak edirdi. Bu birinci Respublika idi ki, bəlkə mən əvvəl gündən axıra qədər oradaydım. Yəni Faiq dedi ki, sən olmasan yəni uşaqlar yəni döyüş. Həqiqətən də baxsan ki, baş stimul olur. Yəni bir növ stimul deyəndə Pərvizi bizim tələbələr görəndə elə bir növ daha enerjili olur. Elə bil, hə, arxasında kimsə durub. Nizatı mən döyüşdə finala gətirdim. Bir tələbəmiz var, Nizat Respublika çempionu oldu. İndi dünya çempionatına yollandı. Yəni deyərdim ki, yəni yetən gəlib bizdən soruşurdu ki, siz buna neyinəmsiniz? Özü gəncdir, 17 yaşı var, amma kişilərdə döyüşdü. Təşə döyül, yəni bizim... 5 döyüşdü. Kamil mənim vurguladığı kimi bizim əlavə bir dənə də Löşbatan qəsəbəsində kickbox klubumuz var. İnşallah düşünürük ki, gələcəkdə daha-daha belə seteboy artıraq da, yəni bütün bu klublarımız artsın. Pərviz, bu Kobra adı da sənin üçün böyük bir üstündür. Artıq mən bir yerdə çəkiliş deyəndə deyir, hansı Pərviz deyirəm, Kobra Pərviz. Elə tanıyırlar, Abdullah ilə tanıyırlar çox vaxt. Və bu Kobra obraz deyək də, sənin üçün bir ləqəb. Yəqin ki, hansısa bir gələcəkdə bir digər səndən bəhrələnən və sənə özünü əsas götürən idmançılar o ləqəbi istəsə səndə, nə edərsən? Birisi necədir? Yəni, götürə bilər ki, mən onu nə deyə bilərəm ki, Kobradır, qoysun. Amma yəni, bu ad elə bir şey mənim özümünküdür artıq. Başa düşür, brendimdir bu mənim. Hamı Kobra deyəndə Pərviz Abdullayev tanıyır ki, məsələn, daha dünyada belə, daha dünyada tanıyırlar ki, Kobra Pərviz, məsələn, artıq tanınır. Məsələn, biri var, məsələn, o adı götürə bilərəm, o adı qaldırmaq vardır, o adı qaldırmaq çətindir, yəqin ki. Azad dostunuz, xoş gördük. Açıqı Pərvizdən nə qədər danışsaq, yəni azdır, yəni verilişin narəmçə heç vaxtı çatmaz ona. Pərviz bütün Azərbaycanın nitosu, bizim bütün Azərbaycanın fəxridir. Dünyanın hər yerində yəni yaşayan Azərbaycanlılar, burada yaşayan Azərbaycanlılar, mən həm dəfələrlə görmüşəm ki, yəni pastayan da bu Pərvizi izləyirlər, Pərvizin bütün döyüşlərini, bütün addımlarını gözləyirlər, axtarırlar, araşdırırlar ki, Pərviz nə edəcək, Pərviz kimlə döyüşəcək, Pərviz nə edəcək. Bu şeylərə görə mən yəni açığı
Pərvizlə dost olmağıma görə fəxr edirəm. Sağ ol qardaş, biz də qarşılıqlı adamız. Yəni fəxr olması adamdır yəni. Həm səmimidir, həm dost kimi sadiqdir. Həm sadədir, əsas odur ki, bütün bütün tanınmış idmançılarımız elə Pərviz kimi olsun xarakter cəhətdən. Yəni Faiqin də çox əziyyəti var. Yəni görürəm Faiq da çox əziyyət çəkir. İdman aləmində olanların əksəriyyəti bir balaca da şouya yaxındır, şouya meyllidir, amma səni az-az görürük. Bu tənqidlərə mi görədir, yəni tənqidlərdən qaçmaq üçünmü, yoxsa özün birbaşa idman deyib qalırsan idmanda? Yo, mən deməzdim, mən yaxın deyiləm, mən də şov verilişlərdə çox olmuşam. Şovu mən xoşlayıram. Prosto, yəqin ki... Yəni, belə deyim də, bir az da başımız qarışıb müəyyən işlərə. Vaxta görə. Vaxta görə. Elə həmişə Pərvizin yanında olaq deyirik, udanda da, uzanda da. Pərvizin dostu olaq, Pərvizi sevər insanlardan olaq. Yekunlaşdırırıq. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun. İnşallah bir də növbəti yarışda uğurlu qələbə ilə biz inanırıq ki, uğurda olacaq. Əziz dostlar, növbəti bir bölümümüz qalır. O da ki, bizim ulduzlar rubrikamızdır. Avpa Yaşayış Kompleksi bizim baş sponsorumuzdur. Minnətdarıq hər birimizə sağlamlıq, yaşam və əyləncə bəxş edən. Xırdalan şəhəri Heydər Əliyev prospekti 167 ünvanında yerləşir. Sizin də ailəvi istirahətiniz məhz Avpa Yaşayış Kompleksi olsun. Verilişimizin son bölümündəyik dostlar və gəldi ulduzlar rubrikasına. Araşdırdıq, biz hər verilişdə bunu təqdim edirik. Ən yaxın dostlarından birini biz təqdim edirik. Həmçinin idmana bağlılığı olan gözəl əməkçi dostumuz, həmçinin Pərvizin ən yaxın dostlarından biri Kamil Zeynallı bugün bizim ulduzların rubrikamızın qonağıdır. Biz gedək qarşılayaq. Gələcək indi. Buradır. Gələk, gedək qarşılayaq. Gedək, gedək. Getdi qarşılamaq. Xoş gördük, Kamil. Dəvətə qəbul edib gəldiyiniz üçün təşəkkür edirik və biz də araşdırdıq ki, ən yaxın dostlarla Pərvizin Kamil dostumuzdur, biri sevilən dostumuz. Biri də sizsiz, bəli. Bəli. Çünki Pərvizin dostları maşallah çoxdur, bəs onlardan da biri sizsiz. Xoş gördük sizi bizim Sivsiz Sportun yeni fərqli layihəsində. İlk öncə Sivsiz Sport kanalını salamlayıram, çünki çox möhtəşəm bir kanaldır. Düzdür, gec gəldiniz, güz gəldiniz. Qismət bu günədir. Əsas odur ki, Pərvizə hamı tanıyır, sevir, seçilən oğlanlardandır. Sağ çünki Pərvizin ətrafında, nətər deyim, mən necə ki, mən az gün keçməyə çəkinirəm. Niyə? Az gün keçsəm, mən məcburam ki, bir şadlıq evi yığım, amma yəni dostlarımız çoxdur, şükür Allah olsun. Həmçinin Pərviz də eləncənədir. Pərvizin də hörmətimə. Nə vaxt baxıram Instagramda, sosial şəbəkədə, bugünkü günümüz onsuz da internet üzərindən keçir də. Maşallah olsun, o ölkə, bu ölkə, həm məşqləri, həm yarışları. Yəni, bugünkü gün Azərbaycanda Pərviz kimi hərəkətdə olan idmançı barmaqla sayılası qədərdir. Ona görə də Allah heç kimin əziyyətini itirməsin. Və necə ki, itirməyib Pərvizin əziyyətini Allah çox şükür olsun. Bugünkü gün biz əsas Azərbaycanın adını, bayrağımızı, sonra vətənimizi, sonra ailəsini, sonra da dostlarını nətər deyim, sevindirir, qürurlandırır. Biz həqiqətən Pərvizin, istəyir Pərviz olsun, istəyir Pərvizin yerində digər, başqa bir insan olsun. Xarici bir, nətər deyim, yarışlarda Azərbaycanı təmsil etmək, Azərbaycan bayrağını qaldırmaq, özəki ki, Pərvizin idman döyüşü, düzdür, bütün idmanlar çətindir, amma Pərvizdə daha çox çətindir bu idman növü. Çünki mən yarışdan öncə Pərvizin o keçdiyi əziyyətli yolları mən daha yaxşı bilirəm, necə ki, onu tanıyanlar daha yaxşı bilir. 10 kilo, 15 kilo, 12 kilo azaltmaq, təzədən saatlarla susuz qalmaq, nə bilim, digər-digər əziyyətlərdə, yəni bu məşqlərdir, bunlar çox çətin bir yoldur. Və qıraqdan fərq eləməz, yəni kim olur olsun, Azərbaycan bayrağını qaldırırsa, biz fəxr edirik ki, Azərbaycan belə oğulları var. Amma adam tanıdığı insan, dostu olanda daha çox qürurlanırsan, nətər deyim, kövrəlirsən, fəxr edirsən ki, ürəklə hər yerə deyirsən ki, filan kəs mənim dostumdur, qardaşımdır. Və mən onu bu verişə görə demirəm, and olsun Allaha. Mən həqiqətən deyirəm, yəni Pərvizin adı gələndə, Pərviz özü burada olmayanda, yarışda olanda, qalib olanda, nətər deyim, oturub
ürəklə, fəxrlə danışırıq ki, Pərviz bizim dostumuz, qardaşımızdır və halal olsun, əziyyət çəkdi, nəhayət bəhrəsini gördü. Canlı izlədiyin döyüşlər olubmu? Getmisənmi? Bu Azərbaycan çempionatında olub. Azərbaycan çempionatında döyüşlərini görmüşəm, bəli. Amma ölkə kənarı danışmışıq. Mən getmək istəyirəm. Antalya gəlmək istəyir. Səfərdə olur Pərviz. Mənim çəkilişlərim olur. Mənim də öz verişim vardı, yəqin bilirsiniz, aparıcı olduğum verişlər vardı. Çəkilişlər üstə düşürdü. Düzdür, hər şeyi soruya qoymaq olar döyüşə dosta görə. Amma elə olurdu ki, elə bir planlar olur ki, alınmır. Amma qismət olsa, inşallah, mütləq. Çünki, bilirsən nədir, mən özüm Qarabağ komandası ilə Madridə getmişəm. Bir yerdə idi. Bir yerdə. Sən də? Bəli, mən də. Mən o oyun qutaranda bayrağı qucaqlayıb mən yatar qışqırırdım, ağlayırdımsa, bax, indi danışıram, bax, fikir versən Allah, bax, tükürlərim, o yadıma gəlir. Mən necə fəxr edirdimsə ki, yəni, ölkəmizi belə xarici bir ölkədə belə qururla, fəxrlə təmsil elədik. Biraz da istərdik ki, tamaşaçılarımız az çox sizi tanıyır, həm böyük bir məhci kimi, həm də artıq bizim tanımış simasan. Bir çox üzdə olan layihələrdə sizi görmək bizim üçün xoşdur. Həm yaxşı ünsiyyətçil, həm yaxşı dost, həm də ki, belə deyək də, paxıllıq, digər xüsusiyyətlər yoxdur. Bütün açılan qapılarda, məsələn, hansı ilə dəvət olunursa gedirsən, bu da çox yaxşı xüsusiyyətdir, biləsən. Xeyrxalq işlərdə gedir. Bəli, onu da vurmaq. Bax, Kənandır, bizim gözəl rejissor dostumuz. Kənan əmim bizim qonağımız idi. Və onu 2-3 veriş bundan əvvəl qonağımız idi. Dostu gəlmişdi, dostu olaraq kimsə. Bəli, bizim Ramil dostumuz vardı, powerliftingçi. Ramil Əhmədovdan. Ondan bir yerdə gəlmişdi. Powerliftingçi. O gəlmişdi, ondan bir yerdə ulduz qonaq məhz Kənan idi. Orada da mən onu vurguladım ki, xeyrxalq əməl. Şeyi demədi, dedi ki, şeiri göndərəcəm sən özün deyərsən. Ağlamadı. Burada səsləndirən bütün fikirlər də həm hər birimizin gülüşü, təbii ki, dost gülüşüdür. Yəqin ki, Kənan dostumuz da belə qəbul edir. Yəqin siz də bilirsiniz də, Kamil adı gələndə biraz qalmaqallarda adı çoxallanıb. Bəzən sizin adınızdan yazıblar və yaxud da ki, sizə hər hansı bir tənqidlər olub, falan olub. Bu aparcılıqla bağlı da eləməyiniz, bu belə də tənqidlərin bir növ üstünə gəlməyib. Mən yaxud da ki, niyə bu qədər sizi tənqid edirlər? Bilirsiniz, onsuz da elə bir zamanda yaşayırıq, hamı indi ekranda biz izləyən tamaşaçılar da hamı yaxşı bilirlər ki, düzgünlüyü çox adam qəbul eləmir. İnsan düzgün danışmağı, düzgün hərəkət eləməyi, yerində düzgün deməyi çox insan qəbul eləmir. Mən də həmişə nə qədər mehriban olmuşam, bir o qədər də sərt olmuşam, sözü yerində deyən olmuşam, tənqidi yerində eləyən olmuşam. Adi Qarabağına biz Madridə gedəndə təyyarədə belə bir qalmaqal oldu mən tərəfindən, yəni adi İnstagramda canlı açmaqla kimsə orada mənə təhqir eləmişdi. Mən özümü saxlamayıb cavabımı vermişdim. Elə şeylər var ki, yerində cavab verməlisən. Mən də çox şeyin yerində cavab vermişəm, yerində sözümü demişəm deyənə. Ona görə həmişə bəzi insanlar tərəfindən tənqid olunmuşam. Tənqid olunmuşamsa da qəbul etməmişəm, cavablarımı vermişəm. Əgər mən səhvəmsə, tənqid olunuramsa, mən sakit deyəməm, düzdür, mən səhvimi başa salırlar, deyirlər, mən onu qəbul eləməliyəm. Amma mən heç bir tənqidi eləməmişəm, qəbul eləməmişəm. Çünki, qardaş, mən günahsız yerə heç kimə heç nə deməmişəm. Nə demişəmsə bu günə kimi, haqdan demişəm, düzgün eləmişəm, belə yaxşı məna deyəm, üzr istəyirəm sözümə, əzəb eləmişəm, bundan sonra deyiləyəcəm. Dost üçün Kamil Zeynalı nə edər? Bax, davaya da gedərmi? Dost uğrunda, dost yolunda başıma çox işlər gəlib. Hətta, yəni, belə deyirəm, həyatda hamının başına işlərə bilər. Dostluğumda tutulmuşam da, yəni, içəridə də olmuşam da, dostuma görə, yəni, başıma gəlib, amma dosta görə kimsə vurmuşamsa, kiməsə xəzərə getirmişəmsə, deyiblər ki, dostun atası, dost, ağlın olardı, gəlməzdim, getməzdim. Amma şükür eləmişəm ki, əsas odur ki, özüm adımı sanımı itirməmişəm. Verişimizin yavaş-yavaş sonuna yaxınlaşırıq. Dəyər dostlar, sonda dəstəkçilərimiz olan Avpark Yaşayış Kompleksimiz baş sponsorumuza minnətdarıq. Sağlamlıq, yaşam və əyləncə dolu anlar bəxş edən Avpark Yaşayış Kompleksi nömrə 1-dir. Minnətdarıq, gələn həftə görüşmək ümidilə.
Avpark yaşayış kompleksinin baş sponsorluğu ilə qaliblər bitdi.